siz de bilirsiniz ne kadar ben İslam hemreliğinin güçlendirilmesi için seyler gösterdim. Ve ne kadar Azerbaycan çalışır ki bazı İslam ülkeleri arasında olan hansısa ihtilaflar aradan kaldırılsın yahut da ki yumuşalsın ki ilk növbədə öz evimizdə biz qayda qanun yaradaq, həmrəylik yaradaq, dostluq yaradaq. İlk növbədə müsəlman aləmində biz gərək birlik yaradaq. Çünki əgər burada birlik olmasa onda nə olacaq bizim taleyimiz? Və müsəlman ölkələri bunu qiymətləndirir və bütün ölkələr, 57 müsəlman ölkəsi bizi dəstəklədi. Baxmayaraq ki, bu ölkələrin bəzilərində erməni icmaları kifayət qədər böyük imkanlara malikdir. Baxmayaraq ki, bu ölkələrdə erməni rəsmi orqanları, onların səfirlikləri gecə-gündüz çalışırlar ki, bəzi müsəlman ölkələrini öz tərəfinə çəksinlər.